Bakı Ağır Cinayətlər Məhkəməsində martın 30-unda Gəncə işi üzrə məhkəmə prosesi keçirilib. Hakim Əfqan Hacıyev bu iş üzrə məhkəmə istintaqının yekunlaşdığını və çıxışlar mərhələsinin başlandığını elan edib. Yunus Səfərovun da təmsil olunduğu 12 nəfərlik qrupun məhkəməsində dövlət ittihamçısı çıxış edib. O, Yunus Səfərova ömürlük həbs cəzası istəyib. Digər təqsirləndirilən şəxslərə isə 18 ildən 20 ilə qədər azadlıqdan məhrum etmə cəzası tələb edilib. Növbəti məhkəmə prosesi aprelin 13-də keçiriləcək. Martın 31-də Bakı Apellyasiya Məhkəməsində orduya dəstək yürüyüşündə iştirak edən şəxslərin işi üzrə birinci qrupun məhkəmə prosesi keçirilib. Prosesdə şahidi ifadələri dinləndi. Mənim əleyhimə 3 nəfərdən ifadə alınmışdı təbii ki, saxta yolla. İndi məlum oldu ki, bu 3 nəfərin hər biri Binəqədi saxlama təcridxanasında verilib, həm həbsdə olarkən verilib və hər üçü də eyni, demək olar ki, məzmun etibarilə eyni ifadələr alınmışdı. Üçü də imtina elədilər, üçü də bildirdilər ki, onları ailələri ilə təhdid ediblər, təzyiqlər göstəriblər və onlar məcburiyyət qarşısında qalıb bu ifadələrə imza atıblar. Hətta bəzilərinin heç o ifadələr, orada nə yazıldığından xəbərləri yoxdur.